Allahümme salli ala Muhammed ve ali Muhammed. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu eşrefil enbiya vel mursalin. Habibina habibi ilahil alemin. Ebil Qasim Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve ala alihi teyyibine tahirin ve la'netullahi ala a'daihim ecma'in. من الآن إلى قيام يوم الدين أما بعد قال الله تعالى في كتاب الكريم بسم الله الرحمن الرحيم إن الله لا يستحي أن يضرب مثلا ما بعوزة فما فوقها صدق الله العلي العظيم. Peygamber, Ali Peygamber'e salavat hediye edeyim. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Kərbəla şəhidləri, cəmi Azərbaycan şəhidlərimizin ruhlarına salavat hediye edeyim. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Allah Teala bu cümə gününü bütün Müslümanlara mübarək eləsin. Allah Teala bütün mümini müminat, müslümi müslümat birbirlerine rauf ve mehriban qərar versin. Allah Teala şəhidlərimizə rəhmət eləsin. Allah Teala qazilərimizə şəfa inayət eləsin. Allah Teala dövlətimizi, millətimizi, bayrağımızı həmişə uca eləsin inşallah. Və bugün cümə günüdür. Bugünkü mövzumuz insanın keyfiyyətlərindən sayılan sifətlərindən, gözəl sifətlərdən biri olan həya barəsindədir. Allah Teala bizləri həyalı insanlardan qərar versin inşallah. Cəmiyyətin istiqamətlənməsində böyük rol oynayan bir sifətdir. Bəzi tədqiqatçılar belə düşünürlər ki, yazırlar ki, həya, həyat sözündən mənşələnib, həyalı həyat keçirmək mənasında işlədilir. Həya mənası o deməkdir ki, insanın öz abrını qorumaq, öz ismətini qorumaq və özünü bütün pisliklərdən mühafizə eləmək mənasında işlədilir. Biharul Ənvar kitabında Əllamə Məclisi buyurur ki, insanın ar hesab etdiyi və ya danlaqdan və məzəmmətdən qorxduğu üçün bir əməli dəyişməsi həya deməkdir. Əgər bir insan gördüyü əməli üzündən o məzəmmət olunacaqsa, danlanacaqsa, o işdən qaydırsa, onun həyası ona yol vermir, o pis əməli yerinə yetirsin. Çox mühüm bir məsələdir. Əxlaq alimlərinin fikrinə görə həya insanı utanmaq mənasında da gəlir. Yəni bir insan utanırsa, utanmaq sifəti bunda varsa, o həyadan doğan bir məsələdir. Həya əxlaq elmində iffətin 12-ci qismlərindən biridir. Bir insan iffətli əgər olursa, iffətin bölmələri, amilləri vardır ki, onlardan biri də o amillərdən, o 12 qismdən biri də həya məsələsidir. Tarixə baxsaq, Peyğəmbərin və onun əhl-i beytin, onlarda olan əxlaq, onlarda olan abır, həya, insanlarla nə cürünə davranması, bunlar hamısı bizlər üçün bir nümunədir. İrfan elmində də buyururlar ki, həya Allahın qorxusundan yox, onun əzəmətindən həya eləməlidir insan. Bir insan əgər Allahın əzəmətini o qədər böyük bilirsə,
o ondan həya, Allahdan həya eləyir, o çirkinliklərə, pis əməlləri yerinə yetirmir. Bir insan birinin huzurunda olanda, birinin qəbuluna gələndə onun əzəmətinə baxırsan, onun böyüklüyünə baxırsan və onun yanında özünü yığışdırırsan, həya eləyirsən, biraz utanırsan. Və bu, Allahdan həya eləmək və bu deməkdir. İnsan Allahın huzurunda, əzəmətinin huzurunda müşahidə etdiyi vaxtda əmələ gəlir. O ki, insan dərk eləyir ki, mən Allahın huzurundayam, Allahın əzəmətinin müqabilində dayanmışam və onda həya baş verir. Allah Teala Quran-ı Kərimdə buyurur ki, bayaq ki oxuduğum ayə buyurur, İnnəllâhə la yəstəhi ən yəzribə məsələn, ma bə'uzətən fəma fəvqəha. Allah Teala buyurur ki, həqiqətən Allah ağcaqanadı və ondan da üstün olanı məsəl çəkməkdən utanmaz. Görürsən, haqq olan bir şeyi deməkdən gərək Allah Teala haqq bir məsələni görürsən, misal da gətirəndə, yəni burada buyurur ki, utanmaz. Yəni burada nöqtə, məna budur ki, məsələ budur ki, haqq sözü deyəndə də, bir düzgün olan bir məsələni deyəndə də, gərək o məsələlərin deyəcəm, bəzi yerlərdə həya eləmək olmaz, lazım deyil. Məsələn, elm öyrənmək dalıca gedirsənsə, elmi öyrənmək istəyirsənsə birindən, orada həya eləmək olmaz, lazım deyil. Amma müəyyən məsələlərdə ki, insan gərək həya eləməlidir, o məsələlərdən danışılır. Həyanın amilləri var, buyurublar, yazıblar alimlər ki, birincisi həyanın amillərdən biri budur ki, insanın əqli olması, ağıllı olmasıdır. Yəni bir insan əgər Allah Teala ona ən gözəl neymət, ağıl veribsə, ağıl müqabilində, ağılın vasitəsilə insan qarşı tərəfdən, Allah huzurundan, Peyğəmbərindən, insanlardan, hətta özündən həya eləyir. Bir Məsihi rahib Həzrəti Peyğəmbər Salavatullahdan soruşur ki, buyurur, əqilin təsirlərindən soruşur, insana necə təsir göstərir əqil. Həzrəti Peyğəmbər buyurur ki, əqildən helm yaranar, həlimlik. Ağıllı insanda həlimlik olar. Sonra buyurur, həmən helmdən, həlimlikdən elm olar. Və elmdən də tərəqqi olar, tərəqqidən də həya olar. Və həyadan da vüqar olar, vüqar. İnsan həya vasitəsilə, həyalı olmaqlığı ilə vüqara yetişər. Gözəl, hamısı bunlar bir-birinə bağlı olan məsələlərdir. İmam Sadiq əleyhissalam buyurur ki, həyası olmayanın imanı olmaz. Bir insanda ki, həya yoxdursa, onun imanı da olmaz. Niyə görə? Çünki ona görə ki, məlumdur ki, həyası olmayan insan hər cür pisliklərə atar, hər bir şey eləyər, yalan danışar, qeybət eləyər, böhtan atar, birinə dalıca olmayan sözləri onun arxasıca danışar. Bunlar hamısı həyadan əmələ gələn bir məsələdir. Əgər bir insanda həya olsa, qarşı tərəfin haqqında və yaxud Allahın huzurunda, Peyğəmbərin yanında, Əhl-i Beyt yanında öz həyasını, abrını qoruyar. Həzrət İmam Əli əleyhissalam buyurur ki, və o həyanın amillərindən biri bu idi, bir də insanların bir-birlərinə qarşı olan bir ünsiyyətdə olanda bir-birlərindən həya eləməsi də, bu da bir amillərdən biridir. Yəni, insanlar cəmiyyətdə əgər yaşayış varsa, bir yerdə yaşanırsa, insanlar bir-birləri ilə həyalı yaşaması buyurulur. Bir də həyanın təsirləri vardır ki, və faydaları vardır ki, insanlara, birincisi budur ki, günahın qabağını alır. Günahın qabağını alır. İmam Əli əleyhissalam buyurur ki, həyanı özünə libas edən şəxsin eyibləri örtülər. Bir nəfər buyurur, əgər özünü həya libasına bürüsə,
onun eyibləri örtülər. Və ikincisi budur ki, insanı alicənab edər. Həya insanı alicənab edər. Yenə İmam Əli əleyhissalam buyurur ki, ağlından razı olmadığın şəxsin işindən də razı olma. Çünki bayaq dedim ki, yəni ağıllı olan insanlarda gərək həya olmalıdır. Yoxdursa deməli onun əksidir. İmam Əli əleyhissalam buyurur ki, əgər ağlından razı olmamısansa onun işindən də razı olma. Və sonra buyurur, həyasından razı olmadığın şəxsin ağlından da razı olma. Deməli, ağlı yoxdur ki, naqizdir ki, onun həyası yoxdur onda. Üçüncüsü buyurur ki, yaxşılıqları yerinə yetirmək. Bu da insanın həyalı olmasından irəli gəlir. İmam Sadiq əleyhissalam buyurur ki, həya olmasaydı, qonağa hörmət olmazdı. İmam Sadiq əleyhissalam buyurur və əhdə vəfa qılınmazdı. Bir nəfər məsələn hamımızın evinə bir qonaq gəlir də, onun qarşısına çıxanda onu gözəl şəkildə, həya ilə, abırla onu qəbul edirsən və onun xidmətində durursun. Dördüncüsü buyurur ki, günahların təmizlənməsi. İnsanın həyası onun günahlarının təmizlənməsinə səbəb olar. İmam yenə Səccad əleyhissalam buyurur ki, 4 şey günahların paklanmasına səbəb olar. 4 dənə şey. Biri buydu ki, cəmaatın xeyrinə iş görmək. İkincisi, düz danışmaq. Üçüncüsü, deməli, Allah və cəmaatın yanında həyalı olmaq. Dördüncüsü də, ailə ilə xoş davranmaq. Bu, insanın paklanmasına səbəb olar. Və nəhayət dördüncüsü müvəffəqiyyətə uğur qazanar. Müvəffəqiyyətlə uğur qazanar. İnsana o abur həya ona bu cürünə təsir göstərir. Həzrəti Peyğəmbər salavatullah buyurur ki, yumşaqlıq, mehribanlıq, Allaha yada salmaqlıq, güzəş, bunlar hamısı həyanın təsirindən hesab olunur. Bu müvəffəqiyyətləri insan özündə cəm eləyir. Quran-ı Kərimdə Allah Teala buyurur ki, bir ayədə buyurur ki, ey iman gətirənlər, Peyğəmbərin evinə daxil olmayın. Amma əgər yemək üçün sizə izin verilsə, bu istisnadır. Onun hazırlanmasını gözləməyin, yəni yeməyin. Lakin dəvət olunduğunuz zaman daxil olun. Təamı yedikdən sonra söhbətə qapanmayın. Dağılışın, çünki Peyğəmbəri incidir. Quran ayəsidir bu. Və sizdən xəcalət çəkir. Burada həyanı bizə demək istəyir. Yəni Peyğəmbər salavatullahın bizlərə qarşı bu cür əgər xasiyyətdə, xüsusiyyətdə olsaq, bu bir mesajdır. Ya görsən, birinin evinə gedirsən, orada saatlarla oturursan, əyləşirsən və yaxud da yemək gözləyirsən, eləyirsən filan. Bunlar həyadan uzaq olan məsələlərdir. Buyurur, daxil olduğunuz bir evə, orada nə yemək gözləyin, nə orada çox oturun, nə də ki, söhbətə başınızı qarışdırmayın, tez dağılın, tez gedin. Və başqa bir ayədə buyurur Allah Teala, buyurur ki, məlumdur da, bilirsiniz ki, Quran-ı Kərimdə belə bir ayə var, Musa Peyğəmbərlə Şüeyb Peyğəmbərin hadisəsi. Bir zaman Şüeyb Peyğəmbərin qızının birini Musa Peyğəmbər alır və Şüeyb Peyğəmbərin qoyunlarını Musa Peyğəmbər bir neçə vaxt otarır. Allah Teala onu Quranda nəql eləyir. Burada bir nöqtə var, yazırlar, buyurur ki, Allah Teala buyurur ki, Musa Peyğəmbər ki, Şüeybin qızları ki, elə ki, gəlir Musanın yanına deyir, atamız səni istəyir ki, əcrin versin. Buyururlar ki, o xanımlar, o qızlar o qədər həya elədilər Musadan ki, başlarını aşağı saldılar və bir kəlmə deməklə oradan durub çıxıb getdilər. Yəni, burada Allah Teala bizə həyanı bir daha bu hadisə ilə buyurur. Bu ayədə, yəni burada zamanə xanımlarına da, qadınlarına da aid olan bir məsələdir. Və yaxud da Yusuf Peyğəmbərin qissəsini bilirsiniz, hadisəsini bilirsiniz. Bir zaman ki, Yusuf Peyğəmbəri ki, bir otağa saldı, Yusuf
Züleyxa xanım. Bəli, orada olan məsələni bu istədi öz bütünün üstün üzərinə bir yaylığın atdı. Yusuf Peyğəmbər buyurdu ki, sən ki o bütün üzərinə niyə yaylığı atdın? Buyurdu ki, utanıram, xəcalət çəkirəm ondan, həya eləyirəm ki, bizi görməsin burada. Dedi, görməyən, heç bir varlıq yaratmayan, heç bir cansız bir əşyadan sən utanırsan, həya eləyirsən. Amma hər bir şeyi xəlq eləyən, görən, eşidən, bilən, mən Allahımdan necə həya eləməyim? Yusuf Peyğəmbər Züleyxaya bu cürünə söz deyir. Allah Teala bu qissəni də Qur'an-ı Kərimdə buyurur. Yəni burada məsələ insanın abırlı və həyasız olmasından olan məsələlərdir. Allah Teala buyurur ki, ələm ya'ləm bi ennəllaha yədi. Məgər bilmir ki, Allah görür. Allah uzaq eləsin, bir iş görəndə, bir pis iş görəndə bilməliyik ki, biz bilmiyor, Allah bizi görür, gərək həya eləyəsən, abırlı eləyəsən, ismətin olsun. Bu ayədə insanın Allahdan qorxmağı yox, Allahdan həya eləməsini bunu Allah Teala bizə göstərir. Yazırlar ki, bir gün Adəm Peyğəmbərə Cənab Cəbrail nazil olur, inşallah sözümü qurtarıram. Buyurur ki, ey Adəm, 3 şeydən birini sənə verməyə məmur olmuşam. Bu 3 şeydən birini götürməlisən. İxtiyar sahibisən. Adəm soruşdu ki, nədir o 3 şey? Buyurdu ki, birincisi əqildir, həyadır və bir də dindir, din. 3 dənədən birini götürməlisən. Adəm buyurdu ki, əqili seçirəm. Əqili seçirəm. Və o dinlə həya istədi geçsin. Dedi, biz bunlardan, bu əqildən ayrıla bilmərik. Elə əqil harda varsa, orada din də var, orada həya da var. Biz bundan ayrıla bilmərik. İnsan əqili ilə, vasitəsi ilə bu həyatını qurur, abırlı və həyalı. Həya buyururlar ki, batini bir sifətdir. İnsanın batinində imanla birlikdə yaranır. Allah Teala buyurur ki, əl-həya vəl-iman məqruna fi qərən fəizə zəhəbə əhəduhuma təbiəhu sahibuhu. Buyurur ki, həya və iman bir-birlərinə birləşdirir. Onlardan biri getsə, o bir də onun ardınca gedər. Bir hədis eydir, bəli. İmam Əleyhisselam buyurur ki, cəmaatın ən ağıllısı onların həyasıdır. Ən ağıllı insan onun həyasıdır. Buyurur ki, həya 10 qismdir, onun 9'u qadında, biri kişidədir, kişilərdə olur. Və həyanın da növləri vardır ki, biri budur ki, Allahdan həya eləmək, Peyğəmbərdən həya eləmək və ən əsası insanın özündən həya eləməsi. Və bu İmam Əleyhisselam buyurur ki, ən yaxşı həya sənin özündən həya eləməyindir. Allah Teala Tövbə surəsinin 105-ci ayəsində buyurur ki, və qul i'məlu fəsəyərəllah əmələkum və rəsuluh vəl-mü'minun buyurur və ilaxır ayə buyurur, de, istədiyinizi edin ki, tezliklə əməlinizi Allah və onun Peyğəmbəri və möminləri görəcəklər. Bunu bizə deyir ki, yəni, sən nə eləsən, bunu Allah Peyğəmbər görür. Biraz həyabı qoru. Görəcəklər və tezliklə gizlini və aşkarı bilənə tərəf qaydacaqsınız. Beləliklə, o sizi etdiklərinizdən xəbərdar edəcəkdir. Və İmam Sadiq Əleyhisselam buyurur ki, cəmaatın bütün əməlləri hər gün Peyğəmbərə göstərilir. Bizim hər əməllərimiz Peyğəmbərlərə göstərilir. Ona görə yazırlar, buyururlar ki, bəzən İmam Zamana da göstərilir. Bəzən ağlayır, bəzən də sevinir. O da əməllərimizdən olan bir məsələlərdir. Bir də o ki, o şeylərdə ki, həya eləməyəsən, onlardan ki, biri budur ki, yəni elm öyrənməklikdə və yaxud da evinə qonaq gəlib, ona xidmət eləməklikdən gərək utanmayasan. İmamlardan hədis var, buyurur ki, ata və müəllimin görəndə, onun qarşıma çıxanda onu görəndə
ayağa qalxmaq, onlara hörmət eləmək, burada utanmaq lazım deyil. Qonaq daxil olanda qonağa hörmət, burada utanmaq lazım deyil. Və haqq sözü deyəndə gərək burada nə edəsən? Həya eləməyəsən. Bu məsələlərdə ki, o yerlərdə ki, həya eləmək lazım deyil, onlar da bunlardan ibarətdir. Allah Teala bizləri həyalı, abırlı, ismətli insanlardan qərar versin inşallah. Öz abırımızı, həyamızı qorumaqda bizlərə tövfiq inayət eləsin. Allah Teala bu cümə gününü bütün mömini, möminat, müslümi, müslümata mübarək eləsin. Allah Teala bizləri Peyğəmbər, ali Peyğəmbərdən ayrı salmasın. Allah Teala şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur eləsin. Allah bütün xəstələrimizə, xüsusən qazilərimizə şəfa inayət eləsin. Allah dövlətimizi, millətimizi, bayrağımızı həmişə uca eləsin. Ağla gələn, gəlməyən bəlalardan hifz eləsin inşallah. Əssalamu aleykum cəmiən və rəhmətullahi və bərəkatuhu. Peyğəmbər, ali Peyğəmbərə salavat hədiyyə eləyək. Allahümmə salli alə Muhammed və ali Muhammed və accil fərəcəm.